Salam, xoş gördük müəllimlər. Deməli, baxırıq MİQ Fizika 2023 suallarının izahına. Baxırıq 11 nömrəli suala. Mexaniki dalğa üçün hansı ifadələr doğrudur? Gəlin bu sualı bir təcrübə üzərində baxaraq təhlil edək. Birdə deyirik ki, mexaniki dalğada rəqs hərəkətin enerjisi daşınır. Bəli, mexaniki dalğaların zamanı zərrəciklərə ki, biz bu dalğanı yaratmaq üçün bir enerji veririk. Həmin o enerji dalğanı yaradacaq o molekulların o ilk verilən enerjini bir-birlərinə ötürərək yaratmasıdır. Və o enerji bir-birinə ötürülür və beləliklə mexaniki dalğa yaranmış olur. Mexaniki dalğa zamanı maddə daşınması baş verməyəcək. Baxın, məsələn, burada bir dalğa yaradaq indi. Burada görəcəksiniz, baxın, o yaşıl molekullar, yəni həmin o maddə deyək onlara, həmin maddələr yerinə dəyişməyəcək. Sadəcə yuxarı və aşağı hərəkət etmiş olacaq. Bilirik ki, mexaniki dalğanın iki növü var, eninə və uzununa. Burada indi eninə bir dalğa yaranacaq və həmin o dalğalar, həmin o molekullar olduqları yerdə sadəcə yuxarı və aşağı hərəkət etmiş olacaqlar. Yəni bir maddə daşınması, həmin o molekullar qarşıya doğru hərəkət etmir. Sadəcə öz enerjilərini sonrakı molekullara ötürərək dalğanı yaratmış olurlar. Baxın, məsələn, yarada, baxın, burada bir dalğa yaratmış olduq. Baxın, görürsünüzmü molekulların hərəkət? Olduqları yerdə qalır, bax, o yaşıl yerlər. Sadəcə yuxarı və aşağı hərəkət etmiş olurlar. Bir də mexaniki dalğaların yaranması üçün bir mühit olmalıdır. Həmin mühit elastik mühitdir. Çünki bu mexaniki dalğanı yaradacaq olan molekullar bir-birlərinə elastikli qüvvələri ilə bağlıdır. Və o elastik mühit hesabına həmin molekulların hərəkəti zamanı mexaniki dalğa yayılmış olur. Yəni, burada doğru cavab, mexaniki dalğa zamanı enerji daşınır, maddə daşınması baş vermir. Burada enerji daşınır, maddə daşınması olmur. Mexaniki dalğa elastik mühitdə yayılır, bəli. Mexaniki dalğa vakumda yayılır, xeyr, vakumda yayılmır. Çünki vakumda bir mühit yoxdur, orada bir molekul yoxdur ki, o molekullar titrəmə hərəkətləri etsinlər və orada mexaniki dalğa yaranmış olsun. Doğru cavab burada 1 və 3-dür. Baxırıq 12-ci suala. İçərisində su olan birləşmiş silindrik qablardan A-nın ağzı bağlı, B-nin isə açıqdır. B qabında sahəsi 40 cm kvadrat olan porşenin üzərində 2 kg kütləli cisim olarsa, A qabındakı havanın təzyiqi neçə kilo paskaldır? Deməli, baxın, birləşmiş qablarda tarazlıq halında nə olmalıdır? Eyni mayələrin borulardakı eyni səviyyədə yaratdıqları təzyiq bir-birinə bərabər olmalı. Baxın, burada da su var, burada da su var, düzdür mü? Baxın, bu səviyyədə təzyiq bir-birinə bərabər olmalıdır. İndi baxın, bu nöqtəyə hardan təzyiq düşür? Bax, buradakı bağlı olan A qabındakı, burada olan havanın yaratdığı təzyiqdir. Bax, buradakı təzyiq A-nın təzyiqidir. Digər qabda isə, bax, digər qabda isə həm ağzı açıqdır. Yəni, burada bir atmosfer təzyiqi var. Buna bir P0 deyək. P0 atmosfer təzyiqi var. İkincisi, burada M kütləli bir cismin porşenin üzərində yaratdığı bir təzyiq var. Burada da bir təzyiqimiz var bizim. Buna da P deyək. Bir də, baxın, burada müəyyən qədər su qalıb hələ də. Bir də burada suyun da yaratdığı bir təzyiq var. Və sağ və sol hissələrdə təzyiq bir-birinə bərabər olur. Baxın, sağ tərəfdə A-dakı havanın yaratdığı təzyiqdir. B-də isə, bax, B-də nə var, ona baxaq. Həm burada P0 atmosfer təzyiqi var. Daha sonra, plus, burada M kütləli yükün porşenin üzərində yaratdığı təzyiq var. Ona F bölək deyək. Plus, bir də burada müəyyən qədər su qalmışdır. Nə qədər səviyyədə su qalıb? Baxın, bura 50 santdır toplam. Bu isə 30 sant. O zaman burada qalan hissə, bax, bu isə nə qədər olur? 20 santimetr. Yəni, 20 santimetr hündürlükdə bir də suyun da yaratdığı təzyiq var. Yəni, plus bir də rho j h yazacaq. Sonra isə gətirib qiymətləri yerinə qoyaq. Baxın, PA bərabərdir. P0 atmosfer təzyiqi 100 kilopaskal. Bunu elə kilopaskal olaraq birinci paskala çevirək, sonra təkrar kilopaskala gətirərək 100 min paskal.
Üstəgəlsin. Baxın, burada təzyiq qüvvəsi nədir? Bunun ağırlığıdır, düzdür mü? MJ-sidir. Bu MJ-yə əsasən baxırıq burada. Deməli, burada MJ-miz nə qədər edir? Kütləsi 2 kg, J-si 10 bölünsün. Sahə 40 cm kvadrat, yəni 40 vur, 10 üstü mənfi 4 metr kvadrat. Üstə gəlsin rho J-H. Deməli, suyun sıxlığı 1000. Vurulsun J10, hündürlük de 20 saat, yani 0.2 metr. Bunu indi buradan hesablasaq, PA bərabərdir. Bura 100 min olduğu kimi qalsın. Üstə gəl. Bura nə qədər edir? 20 böl 40, 0.10'da 5, vurulsun 10 üstü 4. Yəni o da edir 5 min. Üstə gəl, bura da edir 2 min. Düzdür mü? İndi baxın, bunlar paskallandı. Bunları kilopaskala çevirsək 3 dənə 0 ata, 3 dənə 0 atıb toplasaq 107 kilopaskalı vermiş olar. Doğru cavab olar B variantı. Baxırıq 13 nömrəli suala. Taxta və ona iplə bağlanmış daş suyun daxilində tarazlıqdadır. Daşın həcmi 0.4 desimetr kub olarsa, taxtanın həcmi neçə desimetr kub olar? Deməli burada baxın, suyun içərisində olan cisimlər var. O zaman bu cisimlərə Arximed qüvvələri təsir etmiş olacaq. İkincisi də bu cisimlərə təsir edən bir də ağırlıq qüvvəsi var. Baxın, burada taxtaya bir Arximed qüvvəsi təsir edir. Buna F1 deyək. Bir də daşa da bir Arximed qüvvəsi təsir edir. Buna da F2 deyək. Plus bir də bu cisimlərə təsir edən ağırlıq qüvvələri var. Taxtaya bir ağırlıq təsir edir, buna M1J deyək. Daşa da bir ağırlıq qüvvəsi təsir edir, buna da M2J. Və deyir ki, burada daş suyun daxilində taxta ilə birlikdə tarazlıqdadır. Tarazlıqdadırsa, o zaman buradakı taxta və daşın üzərindəki əvəzləyicilər sıfır olmalı. Bu da ödəməkdir ki, yuxarı təsir edən qüvvələrlə aşağı təsir edən qüvvələr bərabər olmalı. Yuxarı nə var? Hər ikisinə təsir edən Arximed F1 ilə F2-nin cəmi. Aşağı nə var? Hər ikisinə təsir edən ağırlıq qüvvələr M1, J ilə M2J-nin cəmi. Baxın, indi bunları gəlin ayrıca bir təyin edək. Ayrıca baxdığımız zaman, deməli F1 nəyə bərabərdir? F1 taxtaya təsir edən Arximed, düzdür mü? Nə idi Arximedin düsturu? Mayenin sıxlığı, sərbəst hücum təzyiq və potensial, yəni rho JV. Burada deməli olur suyun sıxlığı J vurulsun taxtanın həcmi. Bunu da yerinə qoysaq, deməli daha doğrusu heç yerinə qoymadan birbaşa bu şəkildə qalsın. İkincisi daşa təsir edən Arximeddir. O da yenə nə olur? Suyun sıxlığı J vurulsun daşın həcmi. Sonra taxtaya təsir edən Arximed M1J. Gördüyünüz kimi bizə kütlə verilməyib. Kütlə verilmədiyindən kütlənin yerinə sıxlıq vur həcm yazırıq, ρV. O zaman taxta üçün nə olur? Taxtanın sıxlığı vur taxtanın həcmi vurulsun J-yə. Daş üçün isə M2J-də yenə daşın da kütləsi olmadığından yazırıq daşın sıxlığı vur daşın həcmi vurulsun J-yə. Bax, bu aldıqlarımızı aparıb birinci aldığımız ifadədə yerinə yazıq. Deməli, F1 nə oldu? Suyun sıxlığı J vurulsun V taxta. Üstə gəl, F2 nə oldu? Suyun sıxlığı J vurulsun V daş. Bərabərdir. M1J oldu. Rho taxta. V taxta vurulsun J. Üstə gəl. Daş üçün yazırıq. Rho daş. V daş. Vurulsun J. Buradan deməli bax, birinci ifadədən rho-su vurulsun J-ni mötərizə xaricinə çıxardaq. Olur V taxta, üstə gəlsin V daş. Bərabərdir. Digər tərəfdən də J-ni ata bilərəm mötərizə xaricinə. Olur rho taxta, V taxta, üstə gəl rho daş, V daş. Buradan deməli J-lər getdi. İndi tək-tək verilənləri yerinə yazıram. Suyun sıxlığı 1000 vurulsun. Taxtanın sıxlığını bilmirik.
Daşın sıxlığı 0.4. Çevirməyə də ehtiyac yoxdur. Elə olduğu kimi qalsın. 0.4 bərabərdir. Taxtanın sıxlığı 600. Vurulsun V taxta. Üstə gəl. Daşın sıxlığı 2500. Vurulsun V taşa. Buradan deməli bu 2 sıfırla buradaki 2 sıfır getdi. Nə qalıb burada? 10 V taxta. Üstə gəl 10 vur 0.4. Bərabər 6 vur V taxta. Üstə gəl 25 vur 0.4. Buradan hesablasaq olur 4 V taxta. Bərabərdir. 15 vur 0.4. Buradan V taxtanı alsa, baxın 4 ilə 0.4 keçsə 0.1 qalar. 15-i 0.1-ə vuranda eləyər 1.5 desimetr kub. Bu 10-u 0.4-ə və 25-i 0.4-ə vurmadım, çünki çevirməmişdim ona görə. Cavab olur 1.5 desimetr kub. Yəni E variantı doğru cavab. Baxırıq 14 nömrəli suala. İdeal qaz molekullarının orta kvadratik sürətinin 600 metr böl saniye olduğunu bilərək qazın temperaturunu hesablayın. Baxın, bu orta kvadratik sürətin belə bir düsturu vardı. V bərabərdir kök altında 3 RT bölünsün M. Bax, bu düsturdan istifadə edərək bu məsələni həll edə bilərik. Burada deməli bizə sürət verilir. Molar kütlə var, universal qaz sabiti var və temperaturu tapmalıyıq. Buradan temperaturu necə alırıq? Birincisi, verilənləri gətirib yerinə yazıq və son ifadə temperaturu alırıq. Deməli, 600 metr böl saniyə bərabərdir. Kök altında 3 vur R8 vur temperatur bölünsün 0.1032, yəni 32 vur 10 üstü mənfi 3. Buradan nə çıxacaq? Deməli, 32 ilə 8 gedərsə 4. Digər tərəfi kvadrata yüksəldək birincisi. 36 vur 10 üstü 4 bərabərdir. 3T bölünsün 4 vur 10 üstü mənfi 3-ə. Buradan da 3 ilə 36 geçsə 12. 4-ü 12-ə vursaq eləyir 48 vur 10 bərabər T-yə. Temperatur buradan 480 kelvini vermiş olur. Cavab olar. D variantı. Baxırıq 15 nömrəli suala. Qabların birinin içərisində 27 dərəcə Selsi temperaturlu ideal hidrogen qazı var, digər qabı isə boşdur. Kranı açdıqdan sonra qablardakı qərarlaşmış təzyiq 6 kilopaskal olarsa qazın ümumi kütləsini hesablayın. Deməli, buradan biz kranı açdıqdan sonra hər iki qabda da olan təzyiq qərarlaşmış təzyiq olur. Yəni nə qədər olur? 6 kilopaskal. Bax, kranı açırıq. Burada qaz dolacaq. Qazlar bildiyimiz kimi verilən həcmi tuturlar və hər ikisində də olan təzyiq olacaq 6 kilopaskal. Həcmimiz nə qədər olur? Baxın, qazlar dediyimiz kimi verilən bütün həcmi tutduğu üçün 5 litr burada var. 3 litr də burada qaz olur. O zaman qərarlaşmış təzyiq halında 8 litr qaz olur. Biz indi qazın ümumi kütləsini təyin etməliyik. Bunu da Mendeleyev Klaperon düsturundan baxa bilərik. Baxın, nə idi düstur? PV bərabərdir. M bölünsün MRT. Buradan kütləni alsa olur PVM bölünsün RT. Və gətirib burada birbaşa verilənləri sadəcə yerinə yazıram. Təzyiq olduğu 6 kilopaskal. Yəni 6 vur 10 üstü 3 paskal. Həcmimiz, baxın, 8 litr idi. 8 litri kub metrə çeviririk. 1 litr 10 üstü mənfi 3 metr kubdur. Deməli, bu olur 8 vur 10 üstü mənfi 3 kub metr. Molyar kütləmiz 2 qram bölüm ol. Daha sonra universal qaz sabitı 8. Baxın, temperatur bizə 27 dərəcə Celsius olaraq verilib. Bunu kelvinə çevirməliyik. 27 üzərinə 273 gəlirik. Bu olur 300 kelvin. Temperaturumuz da 300 kelvindir. Vurulsun 300. Bunu indi buradan hesablayaq. Nə olacaq indi? Deməli, 8 ilə 8 getdi. Buradakı 6 ilə 3 geçsə 2 qalar. Deməli, yuxarı olur 4. 2, 2-nin 4. Vurulsun.
Yukarı buradan bak bunlar gelir. Aşağıdaki 2 sıfır kalkı yukarı olur. 10 üstü menfi 2. Bu gramdı. Bunu indi cevapları miligramla istediği için bunu 10 üstü menfi 3'e bölsek 40 miligramı vermiş olur. Doğru cevap olar A variantı.